Balıqlan müəllim, deyirsiniz qonaqların hamısı gəldi, amma elə bil orada, bax, bir yer mənimdir, o ikinci yer boşdur. Kimsə elə bir çatmır, kimsə gecikib bəlkə. İndi valla o qonaqları mən yada sala bilmirəm. Kimsə ora gəlməlidir, bəlkə kömək eləsiniz. Kimdir o? Əlimir Əliyev. Kim? Əlimir Əliyev. Yox, Əlimir Əliyev deyil. Elza xanım Seyidcahan. Yox, onun bugün toyu var, Rasim. Rüfət Axundov. Hə, yox, dostudur, ona görə onun adını çəkir. Arzu xanım qaldı, Arzu xanım. Düşünürəm ki, Baloğlan müəllim çox maraqlı bir qonaq dəvət eləmiş olacaq bura. Çox maraqlı. Maraqlı olacaq. Məclisimizin ən sakit adamından soruşaq. Həci müəllim. Əgər məclis Baloğlan müəllimindirsə, bura yəqin ki, yaxşı adam gələr. Deyirəm, gəlsəydi başlayardıq. Yanma, yan, köçdürü çalan eylə. Bala yoy, yoy. Yadına yoy, çöksünü çalan eylem. Gəlin, gəlin sizə vurma, ay bakan, oh. Bir dəqiqə, üzr istəyirəm. Ay Sənan, qardaş, biz Manaf ağayı və o bir verişə dəvət eləmişdik axı. Hey bizə yəyəm, səs çağırır, ay bala oğlan məlim. Səsi var, amma özü yoxdur, haradan gəlir bu? Bizim yurdumuz yobamız olub. Ay Manaf, elə qanaqlama, biraz gül. Ay, üzümüz kimi sənlə qanaq deyil ki. Qaçqınıq, köçkünüq, nətir. Ay, qardaş. Hey, bizim duyan xudaya, biz hərə qıldanaya. Hey, bizi duyan xudaya, biz hərə qıldanaya. Heylərə, meylərə, meylərə, şişaya. Heylərə, meylərə, meylərə, şişaya. Ay, maşallah, maşallah. Mən bilirdim, elə-belə adam olmaz Baloğlan müəllimin qonağı. Baloğlan müəllim, Fəqan Məmmədov, bax, bu yaxında Respublikanın bir nömrəli Paradis mükafatını alıbdır. Çox sağ olun, hər vaxtınız xeyir olsun. Bizi izləyən tamaşaçıları da salamlayıram. Verilişiniz uğur olsun. Çox sağ olun. Gözəl sənətkarları da salamlayıram. Allah razı olsun. Deyirəm, ay Fəqan. Bəli, qardaş. Niyamətdin müəllim burada olsa nə deyərdi? Yerəm məni, bax, qırığına salasın. Yox. Vallahi bak bilsen, seherden semeyse versen. Bak eylemezsen ki senden başka cür danışma. Bak bu güzel senetkarlarla bir yerde. Bak çok güzel Feyziya Borlam. Bak orada bir güzel bir şen emeler. Vallahi. Bak şimdi sen bana üç tane en usfalı verme. Bir tek tükümü o da heyecandan düşecek yine. Bak hacim. Sana inan. Gözler nur hazda sana Güne kalk üstüne Dede Neylesin Yalan İnsanın özel Ritim İnanan Bilmirəm, həyəndə heçdümüzü Yaranım, qoy eşliyim, qoy eşliyim Ateşin özünü Səndən heç qoşum gəl. Başını da belə edin. Hara tələsin sən? Nə olur, belə qoysan üstünə. Əbir övsələr nə olsun? Varla, bax ona görə əsəm. Baloğlan müəllim, necə idi? Azərbaycanda musiqi aləmində elə insanlar dünyaya gəlib ki, onları əvəz eləmək mümkün deyil. Yəni, mən onu demək istəyirəm ki, Niyaməddin Musayevi təqlid eləmək çox çətindir. Çünki o özəl səsdir. Azərbaycanda elə müğənnilərimiz var ki, Allah Allahın hamısına can sağlığı versin. Onları ayırmaq mümkün olmur. Amma bu səs, Niyaməddin Musayevin səsi, böyük sənətkarımızın səsi əvəz olunmaz. Mən çox təəccüblənirəm ki, sən oxşada bilirsən onu. Bir dəfə Moskvada məclisdə Niyaməddin Musayev doğradı, mən də oradayım. Əl çəkmir ki, cəmaat ki, Niyaməddin müəllim, deyirəm, qardaş, Niyaməddin müəllim buradadır, qurban olur, mən başqa parodilərim var, çıxışlarım var. Həmin məclisdə mən aparacaq. Deyir, yox, Niyaməddin müəllim səsində parodilə. Axırda gəldim Niyaməddin müəllim yanına, deyirəm, Niyaməddin müəllim.
Nə deyirsən? Deyirəm, Niyamədin, mənim, əsəbləşməyin. Hə, nə deyirlər, Niyamədin, kim oğul? Deyirəm, yox, bax, mən səndən xahiş eləm, mənim mahnım oxu, amma danışımı da eyləməz səndən Azərbaycana məhkəmədə görüş. Deyirəm, Niyamədin, məlum, mən de, sevərəkdən paralel, mən camaat istəyirəm. Əzərəf edəm, yeri gel, özləz eylə, qısa eləm, mən əsəbləyəm. Çox güzəl.